Salam, mən Əbdülisayev. Bugün sizə Çilov adası haqqında danışacağım. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Çilov adası. Çilov, Xəzər dənizində Azərbaycana məxsus adadır. Ərazisi 11,5 kvadrat kilometrdir. Bu ada Abşeron yarımadasından 25 kilometr, Bakıdan isə 100 kilometr şərqdə yerləşir. Pirallahı adası ilə arasında 60-70 kilometrlik dəniz yolu vardır. Adanın ən hündür yeri 8 metrdir. Məskunlaşma əsasən adanın şərqində, Çilov qəsəbəsindədir. Yaşayış məntəqəsinə 1949-cu ildə şəhər tipli qəsəbə statusu verilib. Əhalisi 2008-ci ilin yanvarına olan məlumata əsasən 791 nəfər təşkil edir. Müxtəlif vaxtlarda əsasən hasilatın yüksək olduğu zamanlar adanın əhali sayı 2400 nəfər təşkil edib. Qəsəbədə 131 sayılı məktəb, 50 yerlik uşaq bağçası fəaliyyət göstərir. İnsanların əylənməsi üçün 2010-cu ildə kiçik meydança istifadəyə verilib. Tibbi stasiyonar məntəqədə vardır. Əhalinin həyatyanı sahələrində malqara, qoyun keçi, toyuqcüzə saxlanılır. Hətta burada az miqdarda meyvə ağaçları və üzüm tinkləri mövcuddur. Suya olan tələbat, iri çənlərə vurulan dəniz suyunun saflaşdırılması sayəsində ödənilir. Bu yolla suya olan tələbatı tam ödəmək mümkün olsa da, adaya gəmlər vasitəsilə su gətirilir. Adaya giriş-çıxış, helikopter və dəniz yolu ilədir.